17 saat uçuş sonrası New York havalimanına gəlib çatabildim. Hardasa gözləmələrlə və s. 24 saat vaxtım getdi. Səhər saat 7-dir, yuxudan indi oyanmışam. Deməli, bugünün planı nədir? Mən hal-hazırda Estoniyanın Tallinn şəhərindəyəm. Buradan Fin körfəzini keçib Finlandiyanın Helsinki şəhərinə gedəcəm. Bundan sonra isə 4 saatlik bir uçuşla İspanyanın Barcelona şəhərinə gedəcəm. Orada təxmini 9 saatlik bir gözləməm var. Şəhəri maksimum dərəcədə gəzməyə çalışacağım. Bundan sonra isə təxmini 3-4 saatlik bir uçuşla İstanbul şəhərində olacağım. Və bu qədər yoldan sonra, bu qədər gözləmədən sonra yenidən 13 saatlik bir uçuşla bütün Atlantik ölkəni keçib Amerikanın New York şəhərinə gedəcəm. Yəni tapa bildiyim tək bilet buydu. Ona görə də məcbur bu yolla getməliyəm. Elə bunu deyəndən 2 saat sonra evdən çıxdım. Yol boyu mənə lazım olacaq hər şeyi yığmışam. İndi isə gedirik yavaş-yavaş limana tərəf. Orada gəmiyə minəcəm və gəmi ilə də Finlandiyanın Helsinki şəhərinə gedəcəm. Gedəcəyimiz gəmi yəqin ki bu olar, çünki o da yavaş-yavaş limana gedir. 15 dəqiqə sonra terminala çata bildim. Biletimizi aldıq hal-hazırda. Check-in eləməyə gedəcəyik. Bir də burada bankomat olmalıdır. Hal-hazırda gedirik pul çıxarmağa. Estoniya xaricində internet paketimiz olmayacağına görə indidən digər Avropa ölkələrində keçərli sim kart almağa qərara gəldik. 2.95. Bir az vaxtımız var idi deyə terminalın içində olan mağazalara baxdıq. Rəşad ayaqqabı aldı. Şirlər və ala bilərik. Yaxşı ayaqqabıdır, gözəl ayaqqabıdır. Eylan, Pialinas. Gələn il universitetdə Eston dilindən bir dərsim olacaq. Ona görə də indidən Eston dilində bir kitab yükləmişəm telefonuma. Natuki az Eston dilində az danışa bilirəm. Gedirik hal-hazırda. Biletim əlimdədir. Yəni 3 dəfədir minəcəm Helsinki gəmisinə. Buna görə necə olacaq? Yəni uzaqdan çox böyük görsənirdik. Görə içində nə maraqlı şeylər var. Tallinn-dən Helsinki olan məsafə cəmi 82 kilometrdir. Hardasa Bakıdan Qobustan rayonuna qədər olan bir məsafə. Terminalın içində gəzib vaxtımızı səmərəli keçirdikdən sonra gəminin içinə getdik. Və bunu da deyim, heç bir şəkildə yoxlama falan olmadı. Gəminin tam çıxışına gəlmişik. Buradan çölə çıxmaq olur. Bax görə çöl necədir. Hava biraz küləklidir. Yəni biraz yox. Yağış yağmasa əslində burada oturmaq olar. Amma yağış yağır deyə biraz çətindir. Həm də külək də var. Göstərimsə burada olanları. Burada həmçinin bu gəmiyə maşınla da giriş var. Burada maşınları saxlayır insanlar. Orada da çıxanda da götürüb gedirlər. Belədir yəni. Uçsuz, buzaqsız dəniz. Hava soyuq idi deyə kepka taxdım. Saytlarında yazmışlar o gəmidə 200-300 adam olur. Amma bilmirəm niyəsə bu reisdə təxmini 40-50 nəfər var idi, çox az adam var. Demək olar, gəminin bütün hər tərəfi boş, heç kim yoxdur. Gəminin içində lift də var. Yəni, hər şey var yəni gəminin içində, ağınıza gələ biləcək hər şey var. Nə danışın olar? Hara gedirik? İspanyaya gedirik, Barcelona şəhərinə. Davamı yoxdur. Belə İspanya olur. Dənizin ortasındayıq, Xəzər dənizi. Gəlib oturmuş ulancıda. Palaza bir kafedir bura. İlk dəfədir gəmiyə minirdim, belə böyük bir gəmiyə ilk dəfədir minirəm. Yəni Bakıda inanmıram ki, bu boyda bir gəmi görəsiniz. Çox böyükdür yəni, gəmi həddindən artıq böyükdür. Hətta supermarket var, mağazalar var, kafelər var, hətta Burger King, McDonald's falan da var, yəni hər şey var içində. Bir az oturduqdan sonra gəmini gəzmə qərarı aldıq. Burada gəminin supermarketidir. Normal marketdən çox qalabilir, litri 20 avrodur. Gəmi 9 mərtəbəli olduğu üçün vaxt keçirtməyə həddindən artıq çox şeylər var idi. Gəmi haqqında ayrı bir video çəkəcəyim üçün bu videoda çox da haqqında danışmadım. Və çatmağımıza dəqiqələr qalmışdı. Son dəfə oturub kofe içdim. Gedəcəyimiz yerə çatdıq. Bu şüşədə yumurlar deyəsən. Yəni, gündə neçə dəfə reis edilir bu, ona görə də yəqin ki çişlənir. Yəqin həftədə bir yollar, çünki gəminin gəmi yəni çox böyüdür deyə yəqin həftədə bir yollar bunu.
Dənizə salıb çıxarda da bilərlər. Gəmidən çıxdıq hal-hazırda, çıxışa tərəf gedirik. Gedək. Estonya'da deyirsən içki qiymətləri ucuzdur, insanlar paket-paket içki alıb aparır. Gəmidən çıxdıq, hal-hazırda Helsinki şəhərindəyik. Buradan avtobus gözləyirik. Avtobusdan sonra da qatara minib havalimanına gedəcəyik. Şəhəri gəzməyə çox da vaxtımız yoxdur, amma bir iki dənə görüntü çəkə bilərəm. Çünki uçuş arasında 2 saat fərq var. İlkin təəssüratlarımı soruşsanız, Tallinn-dən çox da fərqlənmir. Onsuz arasında 80 km fərq var, yəni çox da böyük bir fərq ola da bilməz məncə. Hava demişlər burada istidir, amma əməlli soyuqdur. Yəni donuram soyuqda. Üstündə qutqa da yoxdur. Gedək qatara minək havalimanına. Sürət qatarına mindik hal-hazırda. Havalimanına doğru gedirik. 2 dəqiqədən sonra yəqin satarıq havalimanına. Təyyarəmiz arxadadır. Bu uçuşda bir də maska taxmaq məcburi imiş. Elə bilirdim, maska taxmaq daha məcburi deyil. Amma məcburi imiş. Baxaq görək, təyyarə uça biləcəkmi? Ümid edirəm, uçar yəni. Və bir az gözləmə sonrası əşyalarımı götürüb təyyarənin içinə girdim. Mən də bayaqdan gözləyirəm ki, gəlib yemək verəcəklər, amma demə bu uçuşda yemək yox imiş. Özüm aldım 4 avroya. Nəysə, ümid edirəm, New York reisində də belə olmaz. Təyyarədən çıxdıq hal-hazırda. Gedirik pasport kontrola. Avtobus dayanacağına gəlmişik. Barcelona-ya bilet alacağıq buradan. Təxmini 1 saatlik yoldur. Yəni gəmidən düşürük, təyyarəyə minirik, təyyarədən düşürük, avtobusa minirik. Görək nə vaxt çata biləcəyik Barcelona-ya. Barcelona-ya avtobus biletimizi aldıq. Bu avtobusla gedəcəyik. Uçuşdan əvvəl cəmi Barcelona şəhərində 9 saat vaxtım olacaq. Ona görə də maksimum dərəcədə şəhəri gəzməyə çalışacağam. Buradan təxmini ayaqla 2 kilometrdir. Avtobusdan da 20 dəqiqə göstərdi. Ayaqla 20 dəqiqədir, avtobusdan 20 dəqiqə. Ona görə ayaqla gedəcəm, elə şəhəri görmüş olum. Gecə saat 3-də amma küçədə olanlar gəzir. Və Estonya'da yoxdur belə bir şey. Gecə saat 12-dən sonra adam tapmaq çətindir. Gedək biraz, Axşam şəhəri gəzmək istirdim, amma enerjim olmadı, gəldim, yatdım. New York'a getmədən əvvəl Barcelona'da cəmi 5 saat vaxtım var. Barcelona'da alça ağacı tapdıq. İlk dəfə bu ilə alça yiyəcəm. Şəhərin ortasına dairəvi su atıb var burada. Şəhərdəki hamıya pulsuz yemək paylayırlar. Çox maraqlı şəhərdir yəni. Bütün kənardan gələn turistlərin hamısı stolda oturub yemək yiyir. Səhər yeməyinə biber sifariş eləmişik. Onu yiyəcəyik səhər yeməyinə. Barcelona'da biraz gəzdik, indi də gedirəm yenə də havalimanına. Havalimanından İstanbul'a gedəcəm, oradan da uçuşum New York'a. İstanbul'da da gözləməm var, onda da çıxıb bərbərə gedəcəm. Gəmi, avtobus, qatar, təyyarə, bir sözlə bütün nəqliyyat vasitələrinə istifadə edib, 40 saat sonra İstanbul-New York uçuşu üçün axırki havalimanına çatdım. Uçuş 13 saat olacaq, 10.000 kilometr. 3 dəfə yemək yedim və uçuşun 1 dəqiqəsində yatmadım. Bu qədər gözləmə sonrası və nəhayət ki, New York şəhərin təyyarədən görə bildim. Və hal-hazırda New Yorkdayam. Çox qəribə bir his içindəyəm. Havalimanda gözləyirəm bagajımı götürməyi. Uçuş çox uzun keçir. Yəni, uçuşun bir dəqiqəsində yatmamışam, həyəcandan yata bilmədim. İndi də ona görə də çox yuxusuzam, bilmirəm nə danışım. Çox ani oldu bura gəlməyim. İstanbul-New York uçuşu biraz digərlərindən fərqli idi. Dəhşət çox yoxlama var idi təyyarəyə minəndə. Təyyarənin ölçüsü biraz böyük idi və 3 dəfə yemək verdilər. Bir də yatmaq üçün göz bandı, bir də uçuş uzundur deyə diş fırçası falan vermişdilər, orası yaxşıdır. Son 3 gün az yatmağa çalışırdım ki, gəlib təyyarədə yataram. Son 72 saatdə 5 saat yuxu yatmışam yəni. Dedim təyyarədə yataram, onu da həyəcandan yata bilmədim. İndi çox yuxusuzam. Bir dənə bagajı götürürüm, çıxın çölə görüm bu New York deyirdilər, görək bura haradır. İnternetdə New York havalimanı o qədər tərifləyirdilər ki, dedim indi qızıldan bir yer olacaq. Amma normal bir havalimanı imiş və bagajımı bir saat yarımdır ki gözləyirəm, hələ də gəlib çıxmayıb. Pasport kontroldan keçdim, indi otelin adresinə baxdım. Elə bilirdim, buradan yaxındır, amma
45 kilometriymiş. İndi avtobusla belə göstərim sizə. Dediyi gibi avtobus ucuz olar. Avtobus da 15 dollarymış. Hələ bu bir dənəsidir, yəni bundan sonra metroya da minəcəyik. Eyni o Amerikan filmlərində həbsxanaya gedən avtobusa oxşuyur. Metrodayıq. Gecənin bir vaxtı metroya minməyin təhlükəli olduğunu ətrafımdakı bir neçə nəfər deyirdi. Səbəbi isə New York metrosunda həddindən artıq evsizin yaşamasıdır. Onlar gecədən səhərə kimi vaxtlarını burada keçirirdilər. Deməli uzun yoldan sonra gəldim, çıxdım otelə. Yaxşı oteldir, gözlədiyimdən çox yaxşı çıxdı. Burada da mən. Burada belə çalışma masası var. Mənzərəsi biraz ara küçədə olduğu üçün çox da yaxşı deyil, amma hündür mərtəbəli bir binadır. Kitab var. Evet. Bir baxın. Demek burada böyle bir şey gördüm. Oxumağa kitab da koyublar burada. Görürsen ne kitabıdır bu? Tam da başa düşmedim. Koy oradan koy. Koy şöyle ASTB'ye. ASTB'ye koy. Xəzər xəbərə koy akşam. Yorucu bir gündən sonra axır ki oyana bildim. Axşam da düzgün yata bilmədim. Cəmi 2 saat yatmışam. İndi səhər saat 7-dir. Çıxıb şəhəri gəzəcəm. Dəhşət həyəcanlıyam. Otelin də mənzərəsini göstərim sizə. New Yorkda bütün binaların hamısı hündür mərtəbəlidir. Ona görə də otellər belə hündür mərtəbəli binalardır əsas. Bu bina ən azı bir 60 mərtəbə var yəni. Tam o filmlərdə kimi New York'du yəni, tam gözlədiyim kimi oldu. Əsasən mənim ən çox hoşuma gələn burada polis maşınlarıdır. İndi Brooklyn körpüsünə gedirəm. Mənim qaldığım yer hal-hazırda New York'un tam da mərkəzi deyil. Amma yenə də maraqlıdır, yenə də uzun binalar görmək mümkündür burada da. Burada New York ştatında maşının qabağına nömrə taxmaq məcburi deyil. Mühafizə maşınlarının qabağında nömrə olmayanda çox belə ciddi görsənir. Burada da var bir dənə. Aha, tapdım Brooklyn körpüsünü. Bura full belə Brooklyn'e gidən körpüdür. Amma oyunlarda kimi deyir bura. Bununla alıb bir dənə Uber işləmək olar yaxşı burada. Ara küçədə bir dənə belə maşın tapdım. Çox zor maşındır. Çox gözəl bir mənzərə tapdım. Manhattan körpüsü. Altında da belə çay gedir. Hələ New York'un əsas hissələrinə çatmamışam. Times meydanına falan. Amma yenə də yəni süper görsənir bura. Burada da balıq tuturlar gəlib. Bu mənzərədə də balıq tutmarsan bura. Arxamda bu Amerikan filmlərində bir də Geta'da olan Amerikanın bu avtobusları var, kitab avtobusları. Yuxarıdan təyyarə, falan, helikopter, ambulans, hər şey keçirdi yəni. Yəni tam oyunlarda kimidir yəni. Və yolumun üstündə qəribə bir market tapdım. Hindistan market tapmışam burada. Ucuz qiymətə. Burada bir dənə su alacağım, səhərdən heç nə içməmişəm. Yol axtardım Times meydanına getməyə. Burada Google Maps-dan baxdım, ən yaxşı yolu buradan metro ilə də ora. Təxmini bir 15 dəqiqəlik yoldur metro ilə. İndi gözlüyü rəcəsin. Gələcəm Times meydanına. Dəhşət həyəcanlıyam. Həmişə görmək istədiyim yerdir ora. Times meydanı. Gəldik çıxdıq Times meydanına. Burada dəhşət çox adam var. Çox da səs var burada. Maşınların səs-küyü yayılıb hər tərəfə. Hər tərəf uzun-uzun binalardır belə. Hamısının da üstündə reklamlardır burada. Fərqli şirkətlərin reklamı, yəni Kino'nun, Netflix və s. yəni görə bilməyəcəyimiz bir şey yoxdur. Times meydanında bu qədər restoran arasında mənim tək diqqətimi çəkən yer buradır. Yəni, böyük ehtimal səhər yeməyimi buradan yiyəcəm. Çox gözəl bir yerə oxşuyur. Tam axtardığım yer buraydı da bax. Mahnı zad. Həla yerdir bura. Çox məsləhət gördülər buranı. Bir də bu binalara baxın. Yəni hər tərəfdə reklam var. Yəni saysız reklam görə bilərsiniz bütün firmaların.
O bayaqki Palaza restorandan bir dənə hot dog yedim. İndi gedirik burada sim kartım olmadığına görə bir dənə elektronika mağazasından sim kart almağa. Çox gözəl avtobusdur. Taksi şoförləri düzülüb, iş yoxdur Amerikada, böhrandır. Düzülüblər hamısı belə. Nəysə, zarafat bir qırağı, amma yəni şəhərdə o qədər adam var ki, yəni adam əlindən tərpənmək olmur. Burada belə bir suvenir mağazası tapdım. Qiymətləri də çox da baha deyil yəni. New York'a görə çox da ucuzdur məncə qiymətləri belə. New York'a ait suvenirlər var içərdə. Belə Amerikada ucuza belə bir dənə maşın tapsaydım, neçə yola görəsən bu? Yolumun üzərində Central Park var, düz sağımdadır belə. Buradakı New York'un ən böyük parkıdır. Hədsiz böyüdür, mən bir dəqiqə başlanacağım, birazdan girib içini gəzəcəm. Bu qədər binanın arasında belə bir parkın olması həqiqətən möhtəşəmdir burada yaşayanlar üçün. Yəni bunun axırına getmək üçün bəlkə də bir ayaqla bir saat gəzməlisiniz, çünki həddindən artıq böyüdür. Burada Central Park'ın girişidir. Burada PCR test var, Covid testi. Burada da New York'un hər yerində olan məşhur küçə yeməyi, hot dog. Və bu parkın içində mən fərqli heyvanlar gördüm. Hal-hazırda burada bir dələ tapmışam, görürsünüz. Çox şirin bir dələdir. Yanında da belə quşlar var. Qarğadır, göyərçindir. Mən bu quşları heç vaxt seçə bilmirəm də, yoxsa bilirəm ki, amma sərçə deyil, tək bildiyim odur. Mən Estoniyada yaşayanda hər tərəf ağaclıq idi. Ona görə də yəni oksigen səviyyəsi Estoniyada dəhşət yuxarıdır. Bura gəldiyim üçün biraz nəfəs almaqda çətinlik çəkirəm. Həqiqətən yəni hava çox pisdir burada. Dəhşət çox hər tərəfdə bina, maşınlar var. Yəni burada Amerikanın ən məşhur mağazalarından biridir burada Best Buy. Girib burada sim kart alacağam özümə. Aylıq paketlərdir. Burada da bir dəfəlik ödəyib ucuz qiymət ala biləcəyiniz sim kartlar da var. Mənə bunlardan biri lazımdır aylıq paketlərdən idi. Buradakı işçi ilə danışım görüm hansı məsləhətidir və s. Sim kartı alıb çıxdım Best Buy-dan. Burada da məsafələr dəhşət uzaqdır. Bir yerə getmək üçün 1-2 kilometr gəzirsiniz. Şəhəri görmək üçün metro falan işlətmirəm, ancaq gəzməyə çalışıram. Ona görə də dəhşət acıyıram. İndi gəlin burada bir də görüm küçə arası bir dənə restoran varsa Azərbaycan stili bir dənə dönər yesəm yaxşı olacaq. Yəni ciddi dönər yeri axtardım, amma tapa bilmədim. Amma belə bir dənə pizza restoranı tapdım. Nəysə, pizzamızı aldıq, deməli 2 dilim aldım, bir də bu fanta aldım, əjdaha meyvəli. Dadı heç xoşuma gəlmədi, bilsəydim yerinə su alardım, amma pizzanın dadı yaxşı idi. Deməli, əsas problem nədir? Bu jet lag adlandırılan bir problem var. İndi Estoniyada saat gecə 1-ə işləyib və burada saat günorta 3-dür. Bu dəqiqə beynim tam başa düşmür, yəni günortadır yoxsa axşamdır, ona görə də biraz yuxuluyam. Heç tur ayıla bilmirəm, nə qədər kofi içirəm, ayıla bilmirəm, ona görə biraz da kofi içsəm kafein zəhərlənməsindən öləcəm. Elə bunu demişdim ki, gəldim Starbucks-dan özümə bir dənə də kofi aldım, amma bu günün son kofesi idi. Amerikada belə bir məsələ də var. Buranın zaryatka adapteri bizdəyə kimi deyil. Ona görə gəlmişəm burada New York'un ən böyük Apple Store-larından biri də arxamdakı. Bura New York'da Fifth Avenue adlanır, yəni 5-ci prospekt. İçində də Apple'ın bütün malları var. Ən böyük yəni Apple Store-lardan biridir Amerikanın. Gözlədiyimdən qat-qat böyükmüş. Mən daha balaca gözləyirdim bunu. Yəni əməlli böyük bir yerdir. Yəni bildiyimiz kafe kimi eləyiblər yəni. Çox həddindən artıq böyüdür ölçüsü. Bu adapter almağa gəlmişdim burada. Belə bir şey lazımdır. Məndə olan bu başqası idi. Ona görə bu qədər yol gəlib bunu almağa gəlmişdim. Qiymətini yazmayıblar bunu, amma bu həddindən artıq bahalı bir şey idi. Minimum bir 10.000 dolları var bunun. Qiymətini də burada yazıblar. 13.599 dollar. Yəni bizim pulundan haradasa 20.000 manatdan daha yuxarı bir qiymətə olan kompüterdir. Şükran burada qoy. Xaricilər də izləsin burada bizi. Burada o məşhur Trump Tower-dır. Həddindən artıq hündürdür yəni. Bu Trump binasının yanından keçirdim, bir də gördüm kimsə Trump'ın maskasını geyinib küçədə gəzir, insanlarla zarafat falan eləyir. Və onu da tez Instagram'a çəkib attım story-ə, yəni belə story-ləri Instagram'da paylaşıram. Yəni Instagram'ı izləsəz, videodan kənar paylaşdığım hər şeyi orada görə bilərsiniz.
Amerikalılar bayraqlarını çox sevir, ona görə də küçənin hər yerində, baxın görün nə qədər bayraq var. Ümumi küçədə gəsəndə hər yerdə bayraq görə bilərsiniz çox rahat. Yəni hər binanın üzərində Amerikan bayraqları asılıb, çox belə milliyyətçidirlər bunlar. Rockefeller Center-a gedirik indi. Əslində planım Rockefeller Center-ın yanındakı binanın ən üst mərtəbəsində çıxıb New York şəhərini yuxarıdan izləmək idi, amma həddindən artıq sıra olduğu üçün ora gedə bilmədim. Amma növbəti New York vlogunda çalışacağım ki, ora təzədən gedim. Burada məşhur Rockefeller meydanı, görürsünüz buranı. İnsanlar yenə də axın ediblər bura. Cəmaat yaşayır da özü üçün burada da. Demişdim gəlib burada bu binanın ən yuxarı mərtəbəsində çıxacağım. Buradakı sıranı görürsələ, mən sıranın ortasındayım. Bir bu qədər də var arxada, yəni burada minimum bir 2 saat gözləmək lazımdır ki, ən yuxarı çıxmaq mümkün olsun. O bina yəni həddindən artıq, baxın, hündürdür yəni. Akşam vaxtı gəlmişəm Times meydanında. İçki içəcəm, haqqı olsun sizləri, New York'da dəhşət ucuzdur. Oraya gəldim bura. Gözəl bir içki 1 dollara. Burada oturub belə gözəl bir mənzərədə içki özü içə bilərsiniz. Burada belə əyləncəli şov var burada. Hər millətdən adam var da burada. Turistləri belə yığıblar ortaya, oyun oynanacaqlar, sonra dedilər hərənizdən 20 dollar alıram. Heç nə. Ya pulunuz, ya canınız. Oyunun məqsədi budur. Adamın uşağını götürdü, apardı. Adamın beycinə deyilək. Bayağıdan bu qaraşın şovuna baxıram, yəni bayağıdan çox qəlibə hərəkətlər edir. Spider-Man kimi adam deyirsən, bu necə elədi bunu? Maraqlı bir dənə maşın tapmışam burada. Solar panel nəzərdə işləyir. Elə bir şeydir. Bu dəqiqə gecənin yarısıdır, bəlkə də insanların sayı 3-4 qat artıb, dəhşət çox adam var, yəni bu şəhər yəni heç vaxt yatmır. Şəhər yatması da, amma mən yatmalıyam məcbur, ona görə də yavaş-yavaş qalacağım yerə tərəf mən gedim. Ona görə də yavaş-yavaş qalacağım yerə gedim. Növbəti günlərdə nələr eləyəcəm, özüm də bilmirəm.